Xəyyəm Əzizov 8 noyabr 1995-ci ildə Neftçala şəhərində Fəhlə ailəsində anadan. Azərbaycan ordusunun baş leytenantı olan Xəyyəm Əzizov 2020-ci il sentyabrın 27-sində Azərbaycan Silahlı Qüvvələri tərəfindən Ermənistan işğalı altında olan ərazilərin azad edilməsi üçün başlanan vətən müharibəsi zamanı Cəbrayılın, Füzulinin və Şuşanın azadlığı uğrunda gedən döyüşlərdə savaşıb. Xəyyəm Əzizov noyabrın 6-sında döyüş tapşırığının yerinə yetirilməsi zamanı ayağından ağır yaralanmış, lakin döyüş bölgəsindən təxliyə edilməsinə razı olmayaraq sona kimi mübarizəni davam etdirmişdir. Noyabrın 8-də Şuşa döyüşləri zamanı şəhid olub. Neftçala rayonunda dəfn olunub. Azərbaycanın ərazi bütövlüyünün təmin edilməsi uğrunda döyüş əməliyyatlarına qatılan və hərbi hissə qarşısında qoyulmuş tapşırıqların icrası zamanı vəzifə borcunu şərəflə yerinə yetirdiyi üçün Azərbaycan Prezidenti İlham Əliyevin 15 dekabr 2020-ci il tarixli sərəncamına əsasən Xəyyəm Əzizov ölümündən sonra Vətən uğrunda medali ilə təltif olunub.